Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bizim bugünkü mövzumuz Azərbaycan dili 1-ci sinif 1-ci hissədən dərs 4 evdə təhlükə mövzusudur uşaqlar. Gəlin ətraflı bu dərsi izah edək. Şəklə diqqətlə baxın və təhlükə yaradan əşyalar haqqında danışın. Gəlin baxaq uşaqlar. Kəsici və deşici ev alətlərini sadalayın. Gəlin baxaq. Burada böyük ehtimal bu ola bilər kəsici və deşici, çəngəl, bıçaq. Bunlar kəsici və deşici ev alətləridir. Sonra evdə istifadə olunan hansı elektrik cihazlarını tanıyırsınız? Soyuducu, tost yoğuran, ütü, paltar yuyan, qab yuyan və s. və s. Bunun tipli elektrik cihazlarını tanıyırıq. Televizor və s. Onların yaratdığı təhlükələr barədə danışın. Paltar yuyan yaxşı işləmədiyi halda belə deyim, paltar yuyan və qab yuyan, yəni evə su sızdıra bilər. Bu da təbii ki, ətrafın suda qalmasına gətirib çıxarda bilər. Televizor çox qızdıqda, çox istifadə olunduqda isinə bilər və bu da qısa qapanmaya qədər gətirib çıxarda bilər. Ani partlayış ola bilər. Ütüdən düzgün istifadə etmədiyimiz zaman əlimizin və yaxud digər bədən hissələrimizin yanmasına gəlib çıxarda bilər. Eyni zamanda tostoran da çox qızdıqda, çox istifadə olunduqda ani partlayışa səbəb ola bilər, qısa qapanma yarada bilər və s. və s. Mətni oxuyun, fərqli rənglərdə verilən hər bir hissəyə uyğun şəkli seçin. Aydan, mən bu oyuncağı istəyirəm. Bu üçüncüyə aiddir, C-yə aiddir uşaqlar. Ayxan, Aydan, biz bunu ala bilmərik. Bu B-yə aiddir uşaqlar. Ayxan oyuncaq qutusunun üzərində işarəni göstərir və bu oyuncaq 6 yaşdan yuxarı olan uşaqlar üçündür. Bəli, uşaqlar. Yəni, mən bu oyuncağı istəyirəm, dedi Aydan. Bu C-yə aiddir. Ayxan dedi ki, Aydan, biz bunu ala bilmərik. Bu A-ya aiddir. Ayxan oyuncaq qutusunun üzərindəki işarəni göstərir. Bu da B-yə aiddir. Uşaqlar, belə. Verilmiş cümlənin kimə aid olduğunu müəyyən edin. Niyə? Axı, bu mənim xoşuma gəlir. Bunu Aydan deyir. Bu oyuncaq sənin yaşına uyğun deyil. Bunu Ayxan deyir Aydana. Bundan sonra diqqətli olaram. Bunu Aydan deyir. Onda sənə başqa oyuncaq seçək. Bunu da deyən Ayxandır. Deməli, Ayxan 2 və 4-ü deyir. Aydan 1-ci və 3-cünü deyir. C-yə baxırıq. Bu oyuncaqlardan hansı yaşda uşaqlar istifadə edə bilər? Gəlin baxaq. Uşaqlar, üzərlərinə yazılıb. Birinci şəkildən 3 və 3-dən yuxarı, ikincidə 5-dən yuxarı, üçüncüdə isə 6-dan yuxarı olan, yaşı 6-dan çox olan uşaqlar oynaya bilər, ala bilər. Sözləri vaqonların rənginə uyğun ardıcıl oxuyun və cümlənin növünü müəyyən edin. Gəlin baxaq. Yaşlı olacaq oyuncaq. Oyuncaq alarkən ehtiyatlı olmaq lazımdır. Cümlə belə alındı uşaqlar. Cümlənin növü isə nədir? Nəqli cümlədir. Yəni xəbərdarlıq, bir şeyi anladan, bir şey öyrətmək məqsədi ilə deyilən cümlədir. Y-yə baxırıq. Hansı cümlələr kiçik yaşlı uşaqlar üçün təhlükədən xəbər verir? Gəlin baxaq. Uşaqlar oyuncağın xırda hissələrini uda bilərlər. Bəli, bu təhlükəlidir. Oyuncaqlar uşaqlar üçün maraqlı olmaya bilər. Bu təhlükəli deyil. Bəzi oyuncaqlar çox baha olur. Bu da təhlükəli deyil. Oyuncaqların bəzi hissələri uşağı yaralaya bilər. Bəli, bu təhlükəlidir. Bəzi oyuncaqların materialı zərərli ola bilər. Bu da düzdür. Deməli, 1, 4, 5 nədir? Təhlükədən xəbər verir. Növbəti hissəyə keçid alaq. Evdə böyüklər sizi hansı təhlükələr barədə xəbərdar eləyir? Televizora çox yaxından baxmamağı, elektrikə bir şey qoşduqda, hər hansısa bir elektrik əşyası qoşduqda diqqətli olmağı, eyni zamanda qaza yaxın durmamağı, lampa yandıqda lampanı düzəldərkən işığı söndürərək lampanı, patrona yenidən lampa taxmağı və s. və s. Bunu bizə öyrədirlər. Yəni indi bəli,
biz balaca yaşda bunları eləmirik, amma bizi gələcəkdə böyütdükdə bunları üçün xəbərdarlıq edirlər indidən. Şeiri oxuyun, təhlükə haqqında məlumat verən cümləni seçin. Ağıllı Ömər. İndi 6 yaşım var, daha böyük oğlanam. Bacımla tək qalırıq, işə gedəndə anam. Bilirəm ki, kibritlə heç vaxt oynamaq olmaz. Mətbəxdə qaz yananda yanında durmaq olmaz. Ütü qayçı bıçağa əlimi uzatmaram. Oyuncaqla oynasam, sonra onu yığaram. Elektrik xəttinə gərək dəyməsin əlim. Bunu mənə öyrədib anam, atam, müəllim. Gəlin baxaq. Təhlükə haqqında məlumat verən cümlələri seçin. Bilirəm ki, kibritlə heç vaxt oynamaq olmaz. Mətbəxdə qaz yananda yanında durmaq olmaz. Bunlar təhlükədən xəbər verən, eyni zamanda elektrik xəttinə gərək dəyməsin əlim. Bu, belə deyim, təhlükə ilə bağlı məlumat verən cümlələrdir. Hansı şəkildə əşyanın adı şeirdə yoxdur? Gəlin baxaq. Ütü var, kibrit var, bıçaq var, iynə yoxdur uşaqlar. Şeir kimin dilindən söylənilir? Şeir Ömərin dilindən söylənilir. Ömərin ailəsində neçə nəfər var? Anası, atası, bacısı və özü. 4 nəfərdirlər. Aşağıda verilmiş sözləri köçürün, saitlərin altından xətt çəkin. Saitlər. Uşaqlar, sapda A var. Usta sözündə U və A var. Albalıda A, I var. Palıtda A və I var. Kibritdə I, köpükdə Ö, Ü, müəllimdə Ü, Ə, İ, ərikdə Ə, İ, pisdə İ, tarda A, limonda İ, O, arpada A, eyni zamanda yaşılda A, I, alətdə A, Ə, pilləkanda İ, Ə, mürəbbədə Ü, Ə, kitabda İ və A, martda A, ipdə İ, partıda isə A və A. Bunlar sait səslərdir. Altından xətt çəkə bilmirəm hamısının. Sadəcə səsləndirdim ki, siz də biləsiniz. Sonuncu hissə uşaqlar. Hansı təhlükəli hadisə ilə qarşılaşmısınız? Məsələn, mən şimşək çaxdıqda ildırımın yaxın əraziyə düşməsinin şahidi olmuşam və qorxmuşdum balaca vaxt. Növbəti, aşağıdakı şəkillərin ardıcıllığını müəyyən edib hekayə qurun. Gəlin baxaq. Birinci, ikinci şəkil gələcək, sonra birinci şəkil gələcək, sonra üçüncü şəkil gələcək. Ana ata və qızına süfrə qurur və yeməyi gətirməyə çalışır. Bu zaman belə deyim, yaxınlaşdırdıqda görürük ki, qaynar bir çayı tökür qızının stəkanına. Sonra qız ehtiyatsızlıq eləyir və stəkanı ətrafa dağıdır. Bu zaman hər biri ana və ata təşvişə düşür, qorxur. Qruplarla işi evdə və yaxud məktəbdə özünüz eləməlisiniz. Bu mənim artıq çatdıra biləcəyim bir şey deyil. Hansı cümlələrin sonunda durğu işarəsi yanlış qoyulub? Sən hara gedirsən? Burada sual işarəsi olmalıdır, nöqtə qoyulub. Qapını döyən kimdir? Burada sual işarəsi olmalıdır, düz qoyulub. Qaz nə vaxt sönüb? Bu da düzdür. Hansı bıçaq itirdi? Yenə nöqtə qoyulub. Burada da sual işarəsi olmalıydı. Deməli, birinci və dördüncüdə nöqtə qoyulub, halbuki sual işarəsi olmalıdır. 1-4 yanlışdır. Cümlələrin sonuna uyğun gələn durğu işarələrini müəyyən edin. Paltarı kim ütüləyir? Burada sual işarəsi olmalıdır. Bu işarə nə bildirir? Burada da sual işarəsi olmalıdır. Sobada nə bişir? Burada da sual işarəsi olmalıdır uşaqlar. Belə, bugünlük bu qədər uşaqlar. Ümid edirəm dərsimizi bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Sonda kanalımıza abunə olmağı və dəstək olmağı unutmayın ki, kanalımızda oyunlar, yarışmalar, testlər, dərslər və s. keçirilir. Siz də bundan xəbərdar olasınız. Sağ olun, hələlik.